Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Türkiye Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar'ın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Hoş gəlmisiniz. Qardan sizi görməyimə. İl başa çatır. Və çox şadam ki, ilin sonunda siz Azərbaycana səfər edirsiniz. Bu il biz sizinlə dəfələrlə görüşmüşük. Və fürsətdən istifadə edərək, və bütün Türk Silahlı Qüvvətlərini yeni il münasibətilə ürəkdən təbrik etmək istəyirəm. Yeni ildə başarılar, yeni uğurlar diləyirəm. İki gün əvvəl əziz qardaşım Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanla danışmışıq və sizin səfəriniz haqqında da söhbət etdik. Və fürsətdən istifadə edərək bir daha qardaş Türkiyə dövlətinə, qardaş Türk xalqına, şəxsən Cənab Prezident Rəcəb Tayyip Erdoğana bizə göstərilmiş böyük dəstəyə görə təşəkkürümü bildirirəm. Müharibə zamanı bu böyük siyasi və mənəvi dəstək bizə əlavə güc verdi və bir də bütün dünya gördü ki, Türkiyə-Azərbaycan birliyi, qardaşlığı sarsılmazdır, əbədidir və bütün günlərdə, xoş günlərdə, ağır günlərdə biz bir-birimizin yanında. Eyni zamanda dünyanın digər bölgələrində Türkiyənin gücünün artması, xüsusilə 20-ci ildə Türkiyənin bir çox məsələlərdə söz sahibinə çevrilməsi bizi haqlı olaraq sevindirir. Dəfələrlə demişəm, Türkiyənin gücü bizim gücümüzdür və birlikdə biz daha güclüyük. Əminəm ki, gələn ildə bütün nəzərdə tutulmuş planlar icra ediləcək. Bizim üçün bu il xüsusi əhmiyyət daşıyır. Əbədi olaraq Azərbaycan tarixində qalacaq. Böyük zəfər idi kimi uzun illərin işğalına son qoyuldu. Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdi. İşğalçıları işğal edilmiş torpaqlardan qovdu və ədaləti, tarixi ədaləti, haqq ədaləti, beynəlxalq hüququ bərpa etdi. Şəhidlər oldu, yaralılar oldu. Müharibələrdə bu qaçılmazdır və şəhidlərin ruhu qarşısında biz and içmişik ki, bu dağıdılmış bölgələri biz bərpa edəcəyik. Artıq bərpa işləri başlandı. İlkin kontraktlar imzalandı. Və şadam ki, ilkin tərəfdaşlarımız yenə də Türk şirkətləridir. Onlar bizim üçün önəmli infrastruktur, altyapı projelərini artıq icra etməyə başlamışlar. Xüsusilə Füzuli-Şuşa avtomobil yolunun tikintisində Türk şirkətləri, Azərbaycan şirkətləri ilə birlikdə fəaliyyət göstərirlər və bütün başqa projelərdə Türk şirkətlərinin fəaliyyəti artıq təsdiq edilir. O cümlədən Kəlbəcərə çəkiləcək yeni yol, tunellər və digər infrastruktur layihələri icra ediləcək. Tezliklə biz bu bölgələrə həyatı qaytarmalıyıq. Çünki mən orada olarkən gördüm ki, erməni vəhşiliyinin sərhədi yoxdur. Hər tərəf dağıdılıb, hər tərəf viran edilir. Və ayrıdır ki, bu dağıntılar müharibə zamanı olan dağıntılar deyil. Çünki müharibə zamanı belə dağıntılar olur. Müharibədən sonra, işğaldan sonra onlar bizim tarixi, mədəni, dini irsimizi silmək istədilər. Şəhərlərimizi yerlə bir etdilər ki, heç zaman bundan sonra azərbaycanlılar o torpaqlara qayıtmasın. Amma səhv etdilər, yanıldılar, biz artıq qayıtmışıq, qayıdacağıq və Qarabağ bölgəsi dünyanın ən gəlişmiş, ən inkişaf etmiş bölgələrindən birinə çevriləcəkdir. Gələn il bizim üçün böyük quruculuq ili olacaq, ilkin tapşırıqlar verildi. Eyni zamanda baxmayaraq ki, hərdən bir ara sıra atəşkəs pozulur, erməni silahlı qüvvələri tərəfindən və əfsuslar olsun ki, müharibədən sonra da şəhidlərimiz var. Deyə bilərəm ki, bizdə olan məlumata görə bəzi azad edilmiş torpaqlarda hələ də
mövcud olan Ermeni silahlı birleşmeleri Ermenistan siyasi rehberliğine tabi değiller. Onların birçoğu zararsızlaştırılıp, etkisiz hale getirilip, birçoğu hapsedilip, onlar müharibə əsirləri sayılabilmez. Bunlar teröristler. Bunlara imkan verildi. O cümleden Rusya, Sülhməramlı Qüvvələri bu işlere koşularak imkan verildi ki onlar o bölgelerden çıksınlar. Ve bu teklife riayet edenler çıktılar ve Ermenistan tarafına təhvil verildiler. Ancak bir kisim hala da kalır ve bize karşı terror akları törədir. Buna bakmayarak bütünlükdə ateşkes saxlanılır. Ve hesab edirəm ki bu noyabrın 9-undan 10-una keçen gece imzalanmış bəyanatın müsbət tərəfidir. Bununla paralel olarak hal-hazırda biz Azerbaycan, Ermənistan, Türkiye dəhlizinin formalaşmasına da büyük önem veririk. İlkin tapşırılar verildi. Biz yakın günlerde Horadiz'den Zengilan'a kadar, Ermənistan sərhədinə kadar demir yolunun tikintisine başlayacağı artık texniki iqtisadi əsaslandırma hazırlanır. Qısa müddət ərzində yani müvəqqəti, yani geçici olarak Horadiz'dan Zengilan'a kadar yolda çekildi. Mən özüm o yolla getmişim. Yani rahat, yüksek sürətlə getmək olar. Və dəmir yolunun tikintisi hesab edirəm ki, maksimum 2 çəkəcək. Ancaq bizim fikrimiz ondan ibarətdir ki, bu yani tarixi gözləməyək. Həm dəmir yolu ilə Horadiz'a qədər, ondan sonra kamyonlarla, tırlarla artıq daşımalar aparıla bilər. Və bu artıq bizim gündəliyimizdə olan vacib məsələdir. Hesab edirəm ki və əminəm ki biz artıq Azərbaycandan Ermənistan, Naxçıvan üzərindən Türkiyəyə ilk yükləri göndərə bilərik və əks istiqamətdən ilk yükləri ala bilərik. Beləliklə noyabrın 10-unda imzalanmış bəyanatın önəmli hissəsi olan Naxçıvan dəhlizinin açılması da həyata keçiriləcək. Ve nihayet son mesele Türkiye-Rusya nezaret merkezidir, monitoring merkezidir. Azerbaycan bu meseleyle bağlı da öz öfkeliğini yerine getirir. Azerbaycan tarafı indi bu monitoring merkezini inşa edir. Ağdam bölgesinde yerleşir ve yakın 10 gün, 2 hafta maksimum bu monitoring merkezi hazır olacaktır. Bildiğimə görə artıq Türkiyə tərəfi də tam hazırdır. Fəaliyyətə başlamaq üçün, yəqin ki, Rusiya tərəfi ilə də siz təmaslardasınız. Nə qədər tez monitoring mərkəzi fəaliyyətə başlasa, o qədər də yaxşıdır. Çünki müharibədən təxminən 2 ay keçməsinə baxmayaraq, hələ də təhdidlər var, təhlükələr var. Nəzarətsiz erməni silahlı birləşmələri bizim ərazimizdə fəaliyyət göstərirlər və onların bir hissəsi çıxmaq istəmirlər, təslim olmaq istəmirlər. Ona görə monitoring mərkəzi mütləq olmalıdır bu təhdidi aradan qaldırmaq üçün və bütünlükdə, gələcəkdə bölgəmizdə barışın, sülhün, sabitliyin təmin edilməsi üçün. Çünki əfsuslar olsun ki, Ermənistanda bəzi siyasi qüvvələr revanşist fikirlərlə yaşayırlar. Açıq bəyanatlar verirlər ki, gün gələcək onlar Azərbaycana qarşı müharibə aparacaqlar, Azərbaycan torpaqlarını işğal edəcəklər. Bu onlar üçün özünə qəsd olacaq. Təbii ki, belə cəhdlər dərhal yerində də aradan qaldırılacaq. Ancaq bu təhdidlər var. Ona görə bu bölgədə monitoring, nəzarət aparılmalıdır. Və Türkiyə-Rusiya mərkəzi bu funksiyanı əminəm ki, şərəflə yerinə yetirəcəkdir. Əlbəttə ki, vətən müharibəsi Türkiyə-Azərbaycan əlaqələrini daha da möhkəmləndirdi və sizin iştirakınızla, əziz qardaşımın iştirakı ilə keçirilmiş
hərbi parad bunu bir də göstərdi. Siz gördünüz ki, nə qədər böyük sevincə, coşkuya səbəb oldu. 10 minlərlə, 100 minlərlə insan küçələrə axışdı və bizim Azərbaycan və Türk əskərlərini qarşıladı. Bu, bizim birliyimizin nümunəsidir və paradı seyredərkən 2 il bundan öncəki paradda yadımıza gəldi. O vaxt biz Bakının azad edilməsini Nuri Paşa İslam ordusunun, Qafqaz İslam ordusunun deməli, qəhrəmanlığını qeyd etmişdik. Bu dəfə isə Qarabağ azad edilməsini qeyd etmişik. Yenə də bərabər və əbədi də bir yerdə olacaq. Bir də xoş gəlmişsiniz. Çok teşekkür ediyoruz. Sağ olun. Zaman ayırdınız, bizleri kabul ettiniz. Bundan dolayı şahsım arkadaşlarım adına şükranlarımı sunuyorum. Sayın Cumhurbaşkanımıza siz devamlı görüşüyorsunuz ama yine de o bize bir selam gönderdi. Selamlarını size takdim etmek istiyorum. Bu arada geç de olsa doğum gününüzü kutluyoruz. Nice yıllara sağlık ve senlik içinde inşallah liderliğinizi devam ettireceksiniz. Tabii burada bazı duygusal anlar da yaşadık biz. Biz hiç unutmuyoruz bunları. Arkadaşlarla beraber devamlı konuşuyoruz. Görüşürüz. Bunlardan birincisi 10 Kasım saat 2'deki konuşmanız. Gerçekten bir zafer konuşmasıydı o. Bunu devamlı hatırlıyoruz. İkinci de bu masada 30 yıl işgale sesini çıkarmayıp seyredip her şey bittikten sonra buraya gelip Minsk olduklarını hatırlayanlara karşı verdiğiniz cevabı da büyük bir zevkle, büyük bir ders olarak orada izleme fırsatı bulduk Türkiye'de. Bundan da herkes gerçekten gurur duydu sizin tavrınızdan dolayı sağ olun, var olun. Bu Karabağ zaferi sizin de belirttiğiniz gibi gerçekten Kafkas tarihinde çok önemli bir yere sahip. Bu hem Türkiye-Azerbaycan ilişkileri bakımından dönüm noktası oldu. Hem de burada Kafkasların geleceği bakımından da gerçekten çok önemli bir adım oldu. Bu da sizin de belirttiğiniz gibi bu zaferin taşlanması için inşallah en kısa zamanda bu ortak merkezin kurulması müteakip bu Nahçıvan ve Zengilen arasındaki bu hattın kurulması ki bu kardeşlerin birbirine buluşması Türkiye, Nahçıvan ve Azerbaycan'ın fiziki olarak da birbirlerine bağlanmasının çok önemli olduğunu takdirinize sunuyorum. Tabii bu 30 yıllık mücadele bittikten sonra ve azatlık gerçekleştikten sonra inşallah önümüzdeki dönemde sizin liderliğinize yapılacak olan yatırımlarla oradaki refah ve huzur da gelişecek, gerçekleşecek, yükselecek ve orası bir cazibe merkezi haline dönüşecek bütün çevre için, Kafkasya için. Burada bu Azerbaycan iadesi, barış huzurunun sağlanmasındaki Azerbaycan'la Türkiye'nin böyle birlikteliği, beraberliği, omuz omuza çalışması gerçekten sadece bugün için değil, gelecek için de çok büyük şeyler vaat ediyor. Ve inşallah önümüzdeki dönemde bunlar tek yürek, tek bilek, tek yumruk olarak devam edecek. Ve dolayısıyla herkes bir şekilde burayla alakalı planlarını yeniden gözden geçirecekler, dikkatli olacaklar diye düşünüyoruz.